Sabah həm Amerika Birləşmiş Ştatlarının Federal Ehtiyatlar Sistemi, həm də Avropa Mərkəzi Bankı faiz qərarını ictimaiyyətə açıqlayacaq. Bazarın gözləntiləri hər iki tərəfdən faizlərin sabit saxlanılacağı istiqamətindədir. Analitiklər və bazarların 90%-i aprel ayında faizlərin sabit qalacağını proqnozlaşdırsa da, yaxın şərqdəki enerji böhranı planları dəyişə bilər. İstər Hörmüz boğazındakı gərginlik davam etsin, istərsə etməsin, artıq biz bu dağıdıcı dalğaları görəcəyik. Çünki onsuz da iqtisadiyyatın zəiflədiyi bir dövrdə mərkəzi banklar iqtisadiyyatı ayağa qaldırmaq üçün inflyasiyanı aşağı salmağa, faiz dərəcələrini aşağı salmağa çalışırlar. Amma inflyasiya 2.7%-dən 2% olacağını forecasting etdiyimiz bir dövrdə belə bir gərginlik ucbatından artıq inflyasiya 3%-in üzərində yüksələcəkdir. Bunun da əsas böyük səbəbi bildiyimiz kimi Hörmüz boğazındakı gərginlik və həmçinin OPEC bazalarının zəifləməsi və neft ehtiyatının azalmasıdır. Artan neft və qaz qiymətləri fonunda inflyasiyanın il ərzində 2,6%-ə yüksəlmə riski Avropa Mərkəzi Bankını daha sərt mövqe göstərməyə məcbur edir. Enerji qiymətlərinin yüksəlməsi iqtisadiyyat üçün əsas problem deyil. Əsas problem onların təsir obyektlərinin birbaşa olaraq mərkəzi bankların atacağı addımları istiqamətləndirməsidir. Çünki enerjinin qiyməti artdığında bütün sahələrdə qiymət artımları baş verir. Deməli, bunun baxımından da mərkəzi banklar interest rate-lər, yəni faiz dərəcələri istər down market, istərsə də hog market anlayışını həyata keçirməklə fərqləndirməlidirlər. Burada faiz dərəcələrinin aşağı salınmasından söhbət gedə bilməz. Ən yaxşı halda stabil saxlanılmalıdır, amma gözləntilərimiz faiz dərəcələri bir qədər yüksələcək, 2%-in üzərində olacaq artıq. İnvestorlar bu iclasda faizlərin dəyişməsindən daha çox iyun ayı üçün veriləcək siqnallara hədəfləniblər. Bəzi ekspertlər yay aylarında 0,25 faiz bəndi artımının qaçılmaz olduğunu bildirirlər. Avrozonada iqtisadi artımın bu il üçün 0,9%-ə endirilməsi tənzimləyicini inflyasiya ilə mübarizə və iqtisadi durğunluq arasında çətin seçim qarşısında qoyur. Qeyd edək ki, rəsmi qərarın sabah Bakı vaxtı ilə günorta saatlarında açıqlanacağı gözlənilir. Elnurə Hüseynli, Könül Məmmədova, ASTV İqtisadiyyat. Hörmətli tamaşaçılar, indi isə monitor üzərindən valutaların bugünkü hərəkət dinamikasını izləyək. Avro-dollar cütlüyü, avro-dollar qarşısında dəyər itirib 1.17 səviyyədə qərarlaşıb. Funt sterling dollar